Salam YouTube kanalının əziz izləyiciləri. Söz verdiyim kimi bugün sizə 2-ci Rus-Qacar müharibəsi, eləcə də Rus-Osmanlı müharibəsi barədə danışacağam. Bunun birinci hissəsini çəkmişdik, artıq kanalımızda var. Bu ikinci hissə sayılır. Sual-cavab hissəsindədir. Birinci sual: Tehran müqaviləsi neçənci ildə və hansı dövlətlər tərəfindən imzalanıb? Tehran müqaviləsi 1814-cü ildə imzalanmışdı. Qacarlarla İngiltərə arasında Qacarlara İngiltərə maliyyə pul yardım edəcəyinə, hərbi yardım edəcəyinə söz verirdi. 1801-ci il müqaviləsinə oxşayır bu hissəsi. İkinci sual: Tehran müqaviləsində hansı müqaviləyə yenidən baxılacağı barədə vəd var idi? İngiltərə vəd verirdi ki, Gülüstan sülhünə yenidən baxılacaq. Gülüstan sülhü Qacarlar üçün biabırçı sülh hesab edilirdi. Üçüncü sual: Yermolov neçənci ildə Qacarlar sarayına getdi? Ona hansı səlahiyyət verilmişdi? Yermolov Qacarlar sarayına 1817-ci ildə getmişdi. Ona Qacarlarla möhkəm dostluq və əməkdaşlıq haqqında müqavilə imzalamaq səlahiyyəti verilmişdi. Dördüncü sual: Yermolov İrandan geri qayıtma səbəbi? Yermolov İranda olarkən başa düşdü ki, Qacarlar müharibə edəcəklər və onlarla heç bir müqavilə imzalamaq alınmayacaq. Buna görə də geri qayıtmışdı. Və bu danışıqlarda İngilis demək nümayəndəsi də iştirak etmişdi və o danışıqlara bir xeyli mane olmuşdu. İngiltərə istəyirdi ki, Qacarlar tez bir zamanda Rusiya ilə müharibə etsinlər. Çünki İngiltərənin Ostind şirkəti ümumiyyətlə maraqlarına zidd idi Rusiyanın Qafqazda irəliləməsi. Beşinci sual: Qacarlar əməkdaşlıq haqqında müqaviləni neçənci ildə və hansı dövlətlə imzaladı? Qacarlar əməkdaşlıq haqqında müqaviləni 1823-cü ildə Osmanlı ilə imzalamışdı. Bu da İngiltərənin köməyi ilə olmuşdu. Ümumiyyətlə, İngiltərənin köməyi ilə Qacarlar Qafqazda kəşfiyyat işləri aparırdı. Altıncı sual: Qacarlardan fərqli olaraq Rusiya niyə müharibə aparmaq istəmirdi? Bunun iki səbəbi var idi. Birincisi, həmin dövrdə Şimali Qafqazda dağlı hərəkatına qarşı mübarizə aparırdı Rusiya. İkincisi isə 1825-ci ildə Rusiyada 1-ci Aleksandr ölüb hakimiyyətə 1-ci Nikolay keçərkən dekabristlər olmuşdu, üsyan olmuşdu. Demək, birincisi Şimali Qafqazda dağlı hərəkat ilə mübarizə, ikincisi isə Rusiyanın paytaxtında dekabristlər üsyanı. Altıncı sual: Rusiya neçənci ildə yenidən Qacarlar sarayına elçi göndərdi? Rusiya 1826-cı ildə yenidən Qacarlar sarayına elçi göndərmişdi. Yeddinci sual: Rusiya hansı iki xanlığın bir hissəsini güzəştə etməyə hazır idi? 26-cı ildə gedən nümayəndə heyətinə səlahiyyət verilmiş ki, Qarabağ və Lənkəranın bir hissəsini Qacarlara güzəştə gedəcəyimizi Qacarlara bildirin. 8-ci sual: Həm birinci, həm də ikinci Rus-Qacar müharibəsində Qacar ordusuna kim rəhbərlik edib? Hər iki halda Qacar ordusunun rəhbəri o dönəmki Qacarların rəhbəri Fətəli Şahın oğlu Abbas Mirzə hesab edilirdi. 9-cu sual: İkinci Rusiya-Qacar müharibəsində Qacarların əsas hücum hədəfi olan iki bölgə, Qacarlar əsas hücum hədəfi olaraq seçmişlər Qarabağ və Gəncəni. 10-cu sual: Qacar ordusu ilə birgə Şimali Azərbaycan gələnlər, Gəncədən gəlmişdi Cavad Xan oğlu Uğurlu bəy, Bakıdan gəlmişdi Hüseyin Qulu xan, Şirvandan isə Mustafa xan gəlmişdi. 11-ci sual: Hansı şəhərdə Rus işğalına qarşı üsyan başladı belə? Demək, 1826-cı ildə Gəncədə Rus işğalına qarşı üsyan başlamışdı. 12-ci sual: Azərbaycan xanlarının yaxından iştirak ilə azad edilən ərazilər Mustafa xan Şirvanı azad etdi, Səlim xan oğlu Hüseyin xan Şəkini azad etdi, Mir Həsən xan isə azad etmişdi, demək, Lənkəran ərazisini. 13-cü sual: İrəvan xanı Həsən xan hansı iki ərazini azad etdi? İrəvan xanı Həsən xan isə Qacarların gəlişindən istifadə edərək Şörəyeli və Pəmbəki azad etmişdi. 14-cü sual: Hücuma baxmayaraq hansı iki şəhəri azad etmək mümkün olmadı? Bir Bakı idi ki, Bakıda Hüseyin Qulu xan Bakını azad edə bilmədi. Bakı əsas liman idi. Rusiya bunu xüsusi cəhdlə qorudu. Bir də Şuşa idi ki, Abbas Mirzə özü mühasirə almışdı və elə səhvi də burada etdi. 48 gün mühasirədə saxladı. Bu müddət ərzində ruslar Tiflisdə cəmləşdilər və artıq vahid cəbhədə mübarizə aparmaq imkanları qazandılar. Cavab: Bakı və Şuşa. 15-ci sual: Yermolovun əvəzinə Rusiya ordusuna kim rəhbər təyin edildi? Yermolovun əvəzinə Rusiya ordusuna Qəddar İvan Paskeviç rəhbər təyin edilmişdi. 16-cı sual: 1826-cı ilə aid döyüşlər və nəticələr. 1826-cı ilə aid döyüşlər iki dənədir. Biri 3 sentyabrda Şəmkirdə Qacarlar məğlub oldu. İkincisi 13 sentyabrda Gəncədə yenə Qacarlar məğlub oldu. Gəncə döyüşü həlledici döyüş hesab edilir. Ümumiyyətlə, bu dövrə qədər Qafqazda aparılan döyüşlərin ən böyüyü hesab edilirdi. Müharibənin taleyi faktiki olaraq həll olundu və məlum oldu ki, müharibəni Rusiya qazana biləcək, qazanacaq. 17-ci sual: 1827-ci ildə rusların əsas məqsədi hansı iki xanlığı işğal etmək idi? Birinci Rus Qacarda işğal edə bilmədikləri Naxçıvan və İrəvan xanlıqları idi.
18. Hansı xanlıq döyüşsüz tutuldu? Naxçıvan xanlığı döyüşsüz tutuldu 27-ci ilin yay aylarında. 19. Hansı xanlıq sona qədər müqavimət göstərdi? Bu İrəvan xanlığıdır. İrəvan xanı Həsən xan sona qədər müqavimət göstərdi. Onu Gəncəli Cavad xana bənzədilər. 20-ci sual. 1827-ci ilə aid 2 döyüş və nəticələri. 1827-ci ildə İrəvan istiqamətində 2 döyüş olur. Birincisi Cavanbulaq döyüşüdür. 1827-ci ilin iyun ayında olmuşdur. Ruslar qalib gəldilər və Abbasabad qalasını ələ keçirdilər. İkincisi Sərdarabad qalası uğrunda Sərdarabad döyüşüdür. 1827-ci ilin sentyabrında yenə Ruslar qalib gəldilər və Sərdarabad qalasını ələ keçirdilər. Növbəti sual keçirəm. 21-ci sual. Hansı xanlığın işğalına görə Paskevis Qraf Yerevanski tituluna layiq görülmüşdür? Bu İrəvan xanlığının işğalına görədir. Hətta ona 2-ci dərəcəli Suvorov ordeni verilmişdir. 22-ci sual. 1827-ci ilin oktyabr ayında Rusların ələ keçirdiyi 4 Cənubi Azərbaycan ərazisi. Bunlar Maku, Xoy, Mərənd və Təbriz hesab edilir. Maku, Xoy, Mərənd və Təbriz. 23-cü sual. Rus zabitlərinin başçılıq etdiyi müvəqqəti idarə hansı şəhərdə yaradılıb? Müvəqqəti idarə Təbrizdə yaradılmışdı 1827-ci ildə. Təbriz xanında onlara qarşı müqavimət göstərdiyi üçün. 24-cü sual. 1828-ci ildə Rusların ələ keçirdiyi 2 Cənubi Azərbaycan ərazisi. Yanvar ayında Urmiya, fevral ayında isə Ərdəbil şəhərləri. 25-ci sual. Ərdəbildəki kitabxanadakı əlyazmalar neçənci ildə Peterburqa aparılır? Ərdəbildəki əlyazmalar 1828-ci ildə Peterburqa aparılır. Bu Səfəvilərin şah kitabxanaları idi. Çox qiymətli əlyazmalar orada var idi və Peterburqa aparılır. 26-cı sual. Türkmənçay sülhünün imzalanma zamanı. Türkmənçay sülhü imzalandı. 2-ci Rus-Qacar müharibəsinin sonucu olaraq 1828-ci il 10 fevralda. 27-ci sual. Türkmənçay sülhünün 15-ci maddəsinə varidir. Türkmənçay sülhü 16 maddədən ibarətdir. 15-ci maddəsi çox bədnam maddələrdən biridir. Bu maddəyə əsasən ermənilər İran ərazisindən Cənubi Qafqaza, xüsusən Azərbaycan torpaqlarına köçürülməli idi. Əhalinin İrandan Cənubi Qafqaza köçürülməsinə icazə verilirdi. 28-ci sual. Türkmənçay sülhü ilə Gürcüstan sülhü, Türkmənçay sülhü ilə Gürcüstan sülhündən fərqli olaraq hansı iki xanlıq Rusiyaya ilhaq edilirdi? Gürcüstan sülhündə Qacarların ərazisi hesab edilən Naxçıvan İrəvan artıq ilhaq edilirdi bu dəfə Rusiyaya. Naxçıvan və İrəvan. 29-cu sual. Türkmənçay sülhündə təzminat məsələsi necə idi? Gürcüstan sülhündə məsələn təzminat məsələsi yox idi. Ümumiyyətlə təzminat nədir? Məğlub tərəfin qalib tərəfə dəymiş ziyan ödəməsi burada var idi. Və həmin təzminat 20 milyon manat hesab edilirdi. Bu təzminat ödənilənə qədər Qacar Rus ordusu Cənubi Azərbaycandakı torpaqlardan çıxmayacaqdı. Böyük hissəsi ödənilənə qədər, böyük hissəsi ödənilənə sonra çıxacaqdı. Demək, 20 milyon manat gümüş pul idi. Rusiya o halda Cənubi Azərbaycanı tərk edəcəkdi ki, təzminatın böyük bir hissəsini alacaqdı. 30-cu sual. Gürcüstan və Türkmənçay sülhlərinin şərtlərində Xəzər dənizi barədə ortaq cəhət. Hər ikisində Xəzər dənizi barədə ortaq cəhət ondan ibarətdir ki, demək, Xəzər dənizində donanma saxlama hüququ yalnız və yalnız Rusiya verilir. 31-ci sual. 1828-ci il 21 mart tarixində baş vermiş hadisə. Bu, Naxçıvan və İrəvan xanlıqlarının ləğv edilməsidir. Onların yerində erməni vilayətinin yaradılmasıdır. 32-ci sual. 1828-ci ildə hansı demək iki ölkə hansı iki ölkə müharibə başladı? Bu 1828-ci ildə Rusiya və Osmanlı müharibəsinin başlanmasıdır. 33-cü sual. 1828-ci ildə başlayan müharibə neçənci ildə və hansı ölkə başlatdı? 1828-ci ildə başlayan müharibə çox davam etmədi, cəmi 1 il davam etdi. 1829-cu ildə Ədirnə sülhü ilə başa çatdı. 34-cü sual. Türkmənçay və Ədirnə sülhlərinin şərtlərində ortaq cəhət. Ortaq cəhət ondan ibarətdir ki, ermənilərin Cənubi Qafqazına köçməsinə icazə verilir. Türkmənçaya görə İrandan, Ədirnəyə görə isə iki siyasi, yəni Osmanlılar arasından köçə bilərdi ermənilər Cənubi Qafqaza. 35-ci sual. Ədirnə sülhünə görə Rusiya verilən padşahlığın bir hissəsi. Bu, Ahalsıx padşahlığının bir hissəsi idi ki, artıq Cənubi Qafqazın işğalı başa çatdırılmışdı. 36-cı sual. Qacarlar və Osmanlılar hansı sülhlərə görə Cənubi Qafqazın Rusiya tərəfinin tamamilə işğalını təsdiq edirlər? Qacarlar Cənubi Qafqazın tamamilə işğalını təsdiq edirlər Türkmənçay sülhü ilə, Osmanlılar isə Cənubi Qafqazın tamamilə işğalını təsdiq edirlər Ədirnə sülhü ilə. Ümumiyyətlə, Cənubi Qafqazın işğalını Rusiya 1829-cu ildə Bakı çatdırmış hesab olunur. Müqayisə üçün deyim ki, Şimali Qafqazın işğalı 1864-cü ildə başa çatdırılmışdır. 37-ci sual. Abbasabad qalasını Ruslar hansı döyüşdə ələ keçirib? Abbasabad qalasını Ruslar ələ keçirmişlər 1827-ci ildə Cavanbulaq döyüşündə.
iyun ayında. 38-ci sual. Erməni vilayəti neçənci ildə balans xanlıqların arasında təşkil edib? Bunu bayaq da dedik. Təşkil edilmişdi Erməni vilayəti iki xanlığımızın ərazisində, Naxçıvan və İrəvan ərazisində 1828-ci il martın 21-dən 1841-ci il 1 yanvarına qədər. 39-cu sual. Abbas Qulağa Bakıxanov hansı sülhdə danışıqlarda tərcüməsi kimi iştirak edib? Bakıxanov ümumiyyətlə məşhur Gülüstan İrəm əsərində məşhurdur. Bəzi şərtlər bunu Gülüstan sülhü fikirləşir, amma belə deyil. Türkmənçay sülhündə o tərcüməsi kimi iştirak etmişdi. Bugünlük bu qədər. Videolarımız davam edəcək. Bir çox dərslər sual-cavab əsasında tərtib olunacaq ki, sizin işiniz asan da olsun, dərsləri öyrənmək, mənimsəmək sizə asan da olsun. Videoya gələn rəylərdən başa düşürəm ki, buna tələbat böyükdür və buna görə də videolar davam edəcək. İstədiyim odur ki, bütün şahidlər yaxşı nəticə uğur əldə etsinlər. Ümid edirəm ki, videolarımızın sizə faydası dəyir. Əgər bəyənirsinizsə, like edin, şərh yazın, paylaşın və kanala hələ də abunə deyilsinizsə ki, 50% yaxın izləyici hələ də abunə deyil. Kanala abunə olun, videolar vardı, mütəmadi məlumat alın, hər gün paylaşılan testləri görün. Bu sizin faydanız üçündür, sizə yaxşılıq üçündür. Ümid edirəm ki, bunu anlayırsınız. Hər birinizə uğurlar arz edirəm. Növbəti görüşlərdə, növbəti videolarda görüşənə qədər hələlik.